O vətən müharibəsində Kəlbəcərin ilk şəhidi olub. Murovun ən çətin postlarının alınmasında qəhrəmancasına vuruşub. Şəhid Ruslan İsmayılovdan danışacağıq. Hər zaman hərbiçi olmaq arzusu ilə alışıb yanan Ruslanın hərb yolu Tovuz döyüşlərindən başlayıb. Bu yolun son dayanacağı isə Murov olub. Fəxr edirəm mən oğlumla. Mən belə torpağı seçdi, bizi seçmədi. Vətəni seçdi, bayrağı seçdi. Onlar dörd yoldaş olublar, dördü də dörd uşaqdılar bunlar. Azərdi, Samirdi, Elgündü, bir də mənim oğlumdu, İsmayılov Ruslan. Bunlar dördü də bir yerdə vurulmuşdu, dördü də bir yerdə gəldi, dördünün Nəşidə bir gəldi, dördü də cərgə ilə bir yerə basırıblar. Şəhidin həyat yoldaşı deyir ki, Ruslanla son telefon danışığında ondan halallıq istəyib və əminliklə şəhid olacağını söylüyüb. Sentyabrın 22-si mənə əlaqə saxladı. Dedi, saniyə o tərəfə keçirdilər. Şəkillər çəkmişdi ki, əgər şəhid olsa, bu şəkilin mən nəzər daşımı vurdular. Sentyabrın 27-si Murov dağın ilk şəhidi İsmayılov Ruslan Kəlbəcərin ilk ayaq basan şəhidlərindən biri də İsmayılov Ruslan. Bütün şəhidlərimizin məkanı cənnət olsun, haqları ödənməz, həqiqətən haqları ödənməz. Bu gün azadlıqda yaşayırıqsa, şəhidlərimizin qanı canı bahasındadır. Çox zəhmətkeş idi Ruslan, həyatda hər şeyə özün nail olmaq istəyirdi. Şəhidin bacısı Könül bütün bacılara Ruslan kimi qardaş arzuluyor. Çünki qardaşım qeyri-adi qardaş oldu, çox gözəl ürəkli, zəhmətkeş, toz döyüşlərində də iştirak elədi. 26 sentyabr təlimdən gəldi, su təlimi idi, çox yorğun idi. Tez gəldi, qaçaraq dedi, bacı dedi, yemək ver, dedi, gedirəm. Dedim, hara gecəsən? Dedi, 2-ci Qarabağ döyüşləri başlayır. Toz döyüşlərində dedi, şəhid olmaqdı, qismət olmadı. Pola təşim oldu, dedi, qısasını indi alacağım. Döyüşdü, ən böyük postu aldı, bayrağını sanışdı. İlk Kəlbəcərə girən mənim qardaşım olubdu. İlk bayraq sancanda qardaşım olub. Cəsurcasına döyüşdü dörd yoldaşına. Ən ağır Murovun postlarından aldı. Şəhid Ruslan İsmayılov 1986-cı ildə Gürcüstanın Marinouli rayonunda anadan olub. 1991-ci ildə ailəsi ilə birgə Göygöl rayonunun Çaykənd kəndinə köçüb. 2002-ci ildə vətənə borcunu yerinə yetirmək üçün həqiqi hərbi xidmətə yollanıb. Ruslan 2016-cı ildə öz istəyi ilə müddətdən artıq hərbi xidmət çəkmək üçün Ensaylı hərbi hissənin kəşfiyyat bölməsində kəşfiyyatçı kimi fəaliyyətini davam etdirib. 44 günlük vətən müharibəsinin ilk günü Ondan ön sıralarda olan vətən oğlu sentyabrın 27-sində Kəlbəcər uğrunda gedən döyüşlərdə ən ağır postların alınmasında iştirak edərək Kəlbəcərin ilk şəhidi olub. Şəhidin vətənə iki əmanəti, 14 yaşlı Ramizi və 12 yaşlı Nihatı qalıb.